Həftə ərzində çətin suallarımızı cavablandıranlar. Amerikanın Azərbaycandakı səfirliyinin mətbuat katibi Kisbin ilə müsahibədə Amerika-Azərbaycan münasibətləri və Azərbaycana qarşı terror təhlükəsi müzakirə olunub. Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun direktoru Emin Hüseynovla müsahibədə isə söz mətbuat azadlığının durumu və insan haqlarının durumu ətrafında fikir mübadiləsi aparılıb. Slovakiyanın Memo 98 təşkilatının eksperti İvan Godalski ilə müsahibədə isə Azərbaycanda həyata keçirilmiş azad dalğalar layihəsi ətrafında danışılır. İqtisadi və Sosial İnkişaf Mərkəzinin rəhbəri Vüqar Bayramovla müsahibədə isə təmsil olunduğu qurumun hökumətə təqdim etdiyi antikorrupsiya paketi müzakirə edilib. Doktrina Hərbi Araşdırmalar Mərkəzinin rəhbəri Cəsur Sümərənli ilə müsahibədə isə Azərbaycan ordusunda baş verən kütləvi qətillər ətrafında danışılıb. 7 Dövlət 1 Millət Şurasının sədri Azər Həsrət və Güney Azərbaycan Milli Oyanış Hərəkatının sədri Ağrı Qaradağlı ilə müsahibədə isə Beynəlxalq Ana Dili Günü münasibəti ilə fikir mübadiləsi aparılıb.